Cənubi Afrikada qəzaya uğramış təyyarənin sərnişinlərinin axtarışı davam edir. Aki, mənim oğlumun başında nəsə var. Bir gecədə həyatınızı dəyişdirə bilərik. Mən Facebook-a girməsəm ha, heç atamın qızı döyləm. Baxarsan indi. Nəsə baş verib? I know where is ama. Mən bilirəm xəritə kimdədir. Gələr mənim yanıma ki, mənim saqqızımı oğrasın. Deməli, dostunuz oğrudur. Bizim oğrulara böyük hörmətimiz var. Avropa İttifaqına şikayət eləyəcəm. Mən icra hakimiyyətinə şikayət eləyəcəm ki, gəlib bütün qanunsuz tikintilərini söküb yerində namazda öqət ikisindən. Məxul! Sənin oxa düşmüşük də bizdə. Cəhənnəm olun burada. İtnaqlar. Yanlış cavabdır. Özünü nə hesab edirsən? Lakin biz öz köklərimizə sadiq qalmağımızla fəxr edirik. Açığı bilmirəm nədən danışırdı o. Bircə onu bilirəm ki, dodaqları əla dəbənirdi. Mən burada dayanıram. Çünki bizim yollarımız ayrılır. İt uşaqları, sizin ananızı, ananızı! Ayıbdır, valla ayıbdır. Məncə aradan çıxmağın tam vaxtıdır. Ağla batan bir şey fikirləşmişəm. Nə bir şey fikirləşəlik? Biz almazı qəbilə ilə tam yarısını bölməliyik. Mənə problem lazım deyil. Bu almazı bütün Interpol axtarır. If you lie to me, əgər yalan danışsan, I will kill you. Səni öldürəcəm. Daha mən qaça bilmirəm. Yoruldum. Onda növbət seçkilərdə başqa qəbili başçı seçərik. No, paniente. Ebi yoxdur. Que vediamo. Sizlə Bakıda görüşərik.